Gülnarə, sən yaxşısan? Yox, çox pisəm. Nə olub? Qaynanam uşağın qalibdən olduğundan xəbər tutdu. Ay Allah, hardan bildi? Bugün qalib bura gəlmişdi. O hər şeyi açıb dedi. Ay Allah, deməli yenə dəlilik eləyib? Ay Allah, bəs indi nə edəcəksən? Qaynanam məni gülləmək üçün silah axtarır. O məni söyüb biabır elədi. Ay, Gülnarə. Bu vaxta kimi o mənə bircə kəlmə də olsun pis söz deməmişdi. Amma indi gözümün içinə baxa-baxa... Bilirsən nələr dedi? Nə dedi? Mənə pozğun dedi. Bu mənim üçün çox ağırdı. Səni başa düşürəm, əzizim. Qaynanam bunu evdəkilərə deməyib ki. Yox. Dedim ki, qaynatamın ürəyi buna dözməz. Ona yalvarıb gücünən razı saldım. Lalə, mən necə təhqir olunuram, bunu təsəvvür eləyirsən. Hə, bilirəm, Gülnarə. Belə bir vəziyyətdə heç bilmirəm nə deyim. Başımı itirmişəm. Ərimsə o yaramaz qızla qaçıb getdi. Bir dəqiqə, Gülnarə. Axı bu elə belə baş verməyib, düzdür? Yəqin ərin uşağın qalibdən olduğunu öyrənib. Buna dözə bilməyib, qaçıb gedib. Bunu biz ikimiz də çox yaxşı bilirik. Nədir? Demək istəyirsən, hər şeyin günahkarı mənəm? Yox, sən mənə qulaq as. Ərin fikirləşib ki, sən toyunuzdan sonra da qaliblə görüşmüşsən. Axı, mən ondan görüşməmişəm. And içirəm ki, ondan görüşməmişəm. Bilirəm, Gülnarə. Amma ərin bunu bilmir. Problem də bundadır. Əgər məsələ gözəldə olsaydı, o çoxdan ondan qaçıb gedərdi. Yaxşı, indi nə olacaq? Məncə, əgər biz onu tapa bilsək, onda ona nə baş verdiyini izah eləyib, hər şeyi başa salarıq. Hə, nə deyirsən? Razısan? O məni görsə qulaq asmaq istəməyəcək. O məni 100% öldürəcək. Ay, salam əleyküm. Əleyküm salam, qızım. Çayınız var? Hə, gəlin, maşallah. Yaxşı yatıb dincəldin? Bağışlayın, anacan. Yuxudan belə tez oyanacağınızı bilmirdim. Qardaşım yoxdur. Deyəsən, tək qalıb yaxşı yatırsan. Yox, əslində mən səhərə yaxın gücünən yuxuya getmişəm. Amma biz yata bilməmişik. Buna nə var, ey ana? Sənin narahatlığının heç 1/100-i bunda yoxdur. Bəsdir. O düz deyir. Bütün günü yatır, otağından acan da çıxır. Yox, anacan. Əslində, mən səhər süfrəsi hazırlamağa çıxmışdım. Hey, mən sənin hazırladığın heç nəyi yemərəm. Ondansa acından ölsəm daha yaxşıdır, başa düşdün? Get burdan. Səhər tezdən əsəblərimi xarab eləmə. Onsuz da burada güclə oturmuşam. Get! Yaxşı. Sən gəlinlə çox köbut davranırsan. Köbut davranmıram, ay kişi. O ifritəyə hələ bu da azdır. Bəsdir, yum ağzını.